Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Rayonlara gediş gəlişin artması, insanların bir yerdən digərinə miqrasiyasının sürətlənməsi, koronavirusun da miqrasiyası etməsinə gətirib çıxaracaq. Bu barədə Novruz bayramı ilə əlaqədar insanların rayonlara gediş gəlişinin artmasından danışarkən Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib. Deputat qeyd edib ki, Novruz bayramı ilə əlaqədar insanların gediş gəlişi də artıb. Artıq gündəlik yoluxma 1500-ə çatır. Məsuliyyət hissimiz artmalıdır. Rayonlara gediş gəlişin saxlanması o demək deyil ki, maska taxmayaq, məsafəni gözləməyək, vaksinasiya olunmayaq. Arzulamarıq ki, sərt karantin geri qayıtsın. Lakin bu templə yoluxma artsa, hökumət ciddi addımlar atmaq məcburiyyəti qarşısında qalacaq. İndi yeni Britaniya ştatında aşkarlanıb. Qoruyucu tədbirləri gücləndirilməli, məsuliyyətli olmalıyıq. Kütləvi toplaşmadan qaçmalı, vaksinasiyaya qoşulmalıyıq deyə bildirib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.